Ceyhun Sobanoğlu, adı Gözəlov, 12 oktyabr 1994-cü ildə Saatlı rayonu Azadkənd kəndində dünyaya gəlib. Əsker Ceyhun adı Gözəlov vətən müharibəsində iştirak edib. Cəbrayıl, Füzuli və Xocavəndin azadlığı uğrunda gedən döyüşlərdə vuruşub. Ceyhun 6 noyabr 2020-ci ildə döyüş tapşırığını yerinə yetirərkən şəhid olub. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatıldığı və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Prezident İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Ceyhun Adıgözəlov ölümündən sonra vətən uğrunda medal ilə təltif edilib. Şuşa, Füzuli, Cəbrayıl və Xocavənd bölgələrinin işğaldan azad edilməsi uğrunda şəxsi igidlik və şücayət nümayiş etdirdiyinə görə Prezident İlham Əliyevin müvafiq sərəncamlarına əsasən Ceyhun Adıgözəlov ölümündən sonra Şuşanın azad olunmasına görə, Füzulinin azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə və Xocavəndin azad olunmasına görə medalları ilə həmçinin igidliyə görə medal ilə təltif edilib. Allah rəhmət etsin.